Hazırda Bakının Zəmi rayonunun deyilir, Xətai rayonunun şəhidlərindən olan Elvin Abbasov Güldəyən. Mən bu ailədə şəhidimizin ocağında ikinci dəfə oluram. Bir dəfə də onun anım günündə iştirak eləmişəm. Özümü hər zaman borc bilirəm ki, şəhid ailələrinin yanında olum və ömrüm haracan yetəcəksə, haradan davam edə biləcəmsə, daim şəhid ailələrinin yanında olacağım. Daim şəhidlərimizin ailələrinə ziyaret edəcəm, onları baş çəkəcəm. Şəhidlərimizin məzarlarını ziyaret edəcəm, ruhları qarşısında baş əyəcəm. Çünki hər birimiz, bütün Azərbaycan xalqı, Azərbaycan türkləri şəhidlərimizə borçludurlar. Heç zaman onların borcunu heç nəylə ödəmək mümkün deyil. Şəhidlərin birincisi, ikincisi olmur. Bəli, müharibənin birinci, ikincisi var. İstər birinci Qarabağ savaşı, istər ikinci Qarabağ savaşı, istər aprel döyüşlərinin iştirakçıları və şəhidləri. Hamısı bizim başlayıcımız, ant yerimiz, iftixar mənbəyimizdir. Birinci Qarabağ savaşının şəhidləri bu müqəddəs qələbəyə, zəfərə gedən yola açdılar. İkinci Qarabağ savaşının igidləri, vətən sevdalları və şəhidləri o yolu qələbə ilə, zəfərlə başa çatdırdılar. Mən hər zaman da demişəm ki, təkcə biz 32 illik düşmən üzərində yox, biz 18-19 əsrdən bu yana, 2 əsrdən artıq bütün düşmənlərimiz üzərində, bütün imperiyaları üzərində, Azərbaycanı sevməyənləri üzərində qalib gəldik və məhz 2-ci Qarabağ savaşının şəhidləri bizim alnımızdakı, xüsusən də kişilərin, mən bunu analara aid etmirəm, alnımızdakı o ləkəni sildilər. Ona görə də hər birinin, hər bir şəhidimizin, o cümlədən üç qardaşdan biri, Nur Simalı, Nur Üzülü, gerçəkdən də üzündən nur yağan Elvin balamızın ruhu qarşısında baş əyirəm. Onun valideynləri qarşısında, gözəl valideynləri qarşısında baş əyirəm. Bəli, şəhid ailələrinin hamısı müqəddəsdir şəhidlərimiz kimi. Şəhid ailələrindən hər zaman yazanda da deyirəm ki, özləri kimi qəhrəman, məğrur, dik duruşlu ailələr. Amma təbii ki, hələnin özünə görə cəhətləri var və mən bu ailənə, sonra Bahar xanımı tanıyandan, hər zaman onun necə alicənab, xanım, xatın, onun yoldaşının da necə alicənab bir insan olduğu, necə sadə, təvazökar bir insan olduğunu gördüm və fəxr etdim.